vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Hər birinizi İksal İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi bugün də efirdə siyasi baxış verilişi ilə qarşınızdayıq. Əziz tamaşaçılar, bugün də aktual mövzularımızı, siyasi mövzularımızı müzakirə edəcəyik. Təbii ki, studiyamıza qonaq dəvət etmişik. Bugünkü qonağımız Milli Məclisin deputatı Müşfiq Məmmədlidir. Qarşıdakı zaman kəsiyində Müşfiq Məmmədli suallarımızı cavablandıracaq. Müşfiq müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Müşfiq müəllim, artıq bir neçə gündür ki, bilirsiniz ki, aktual mövzularımızdan biri Avropa Parlamentinin ölkəmizə qarşı şərb öhdən xarakterli, belə deyək ki, anti-Azərbaycan qətnaməsi ilə çıxış etməsidir. Mən istərdim elə ilk olaraq müsahibəmizə buradan başlayaq. Ümumiyyətlə, necə düşünürsünüz, belə bir şərb öhdən xarakterli qətnamənin qəbul edilməsinin pərdə arxası məqamları nələrdir? Siz necə şərh edərdiniz bu məsələni? Burada mən fikirləşirəm ki, bir neçə pərdəlxası məqam vardır. Hı-hı. Birinci, hər zaman olduğu kimi biz ikili standartların Hı-hı. həyata keçirilməsinin növbəti şahidi oluruq. Hı-hı. Növbəti halda, növbəti zamanda, fərqli bir Hı-hı. zaman kəsimində yenidən ikili standartların şahidi oluruq. Çünki ikili standartların həyata keçirilməsi artıq Avropa və imperialist düşüncəli, imperialist fəlsəfə ilə formalaşmış dövlətlərin bir artıq bir siyasi kursuna çevrilmişdir. Ben deyərdim ki, 100 illər boyunca biz bu ikili standartın şahidi oluruq. Və bu ikili standartın bizim ölkəmizə tətbiq olunmasının pərdə arxası bir məqam davam edən, belə deyək, dırnaq içərisində olan o mənfi adət ənənəyə sədaqətdirsə, ikinci məsələ isə Azərbaycanın tutduğu geopolitik məkandakı mövqeyi, güclənən Azərbaycan və xaricdəki qüvvələrdən asılı olmayan siyasət yürüdən Azərbaycan dövlət başçısına qarşı, cənab prezidentə qarşı bu bir növ yaradılan maniyələr və həm də mən deyərdim ki, Azərbaycana qarşı olan qısqanclıqlar zəncirinin bir hissəsidir. Burada həm Xristian təəssüf keçdiyini biz görə bilərik, həm də özlərinin maraqlarını həyata keçirməkdən ötürü bir bazis, bir baza nöqtəsinin tapılmasının bir bariz nümunəsini biz görürük. Bu ondan ibarətdir ki, Azərbaycanın bu inkişafı, Azərbaycanın öz torpaqları üzərində suveren hüquqlarını bərpa etməsi və artıq sözünü deyən enerji ehtiyatlarına sahib olan və enerji ehtiyatlarına sahib olduğu kimi dayanıqlı iqtisadiyyata malik olan bir ölkənin Qafqazda söz sahibi olmasını təbii ki, digər güclər istəmir. Onlar üçün olan Azərbaycan modeli daha çox müxtəlif ölkələrdən və müxtəlif transnasional strukturlardan asılı olan, transmilli strukturlardan asılı olan Azərbaycan daha sərfəli Azərbaycandır onlar üçün. Çünki istədiyi zaman istədikləri siyasəti həyata keçirdən, hətta öz xalqının əleyhinə belə olan siyasi, iqtisadi fəaliyyəti həyata keçirdən hakimiyyətin olması Azərbaycanda, Azərbaycan dövlətinin buna uyğun bir dövlət olması onlar üçün daha sərfəli bir variantdır. Çünki Ermənistanın biz indi fərqliliklərlə analiz etsək, görərik ki, Ermənistanın istədikləri vaxt siyasi kursunu bəzən 180 dərəcə əksinə çevirmək iqtidarında olan bir qüvvələrdir Avropadakı qüvvələr. O cümlədən də Amerikanın, Amerika Birləşmiş Ştatlarından gələn sifarişləri də müvafiq şəkildə həyata keçirən bir dövlət modeli var Ermənistanda. Ermənistan yeri gəldiyində şimal qonşumuz Rusiyanın sifarişlərini həyata keçirdir. Lazım gəldikdə digər qərbin sifarişini həyata keçirdir. Biz burada formalaşmış milli dövlət yox, daha çox müxtəlif siyasi, iqtisadi sifarişləri həyata keçirdən taşeron dövlət modelini görürük biz Ermənistanda. Təbii ki, onlar da Azərbaycanın bu cür dövlət olmağını çox istərdilər. Mən tarixə ekskurs edərək sizə bildirmək istəyirəm ki, nüvə sammiti keçirilərkən İstanbulda hətta super güc olan dövlətin başçısının dəvətini belə öz dövlət və milli maraqlarına uyğun gəlmədiyinə görə cənab prezident İlham Əliyev onun dəvətini qəbul etmədi və İstanbuldakı o sammitdə iştirak etmədi. Çünki sərhədlərin açılması o zaman aktual idi. Yəni düşünün ki, o zaman sərhədlərin açılması olsaydı, biz indi öz torpaqlarımızı necə azad edəcəkdik? İkinci bir məsələ bizim qonşumuz
bizi indi hal-hazırda bizə qarşı haqsızlıq edən İranına qarşı bizim ərazimizdən istifadə etmək təklifləri, tələbləri gəldikdə, o zaman Azərbaycan dövləti, Azərbaycan dövlət başçısı timsalında buna sinə gərdi və öz qonşumuza qarşı biz öz ərazimizdən istifadə edilməsinə icazə vermərik bəyanatını verərək və bu prosesin üzərində möhkəm dayandı və ona görə də bu cür Azərbaycan, müstəqil siyasət yeridən Azərbaycan təbii ki, digər ölkələrə uyğun deyildir. Aha. Bu, əslində, mənim qəbul olunmasında əsas məsələlərdən də biri bundan ibarətdir. Aha. Üçüncü məsələ isə iqtisadi maraqlardır. Bu iqtisadi maraqlardır. Ondan ibarətdir ki, mən təzyiq edim, sonra müəyyən bir iqtisadi güzəşləri qopara bilim. Bunun da rolu vardır, bunun da səbəbi vardır. Amma bunlar artıq bir də biz diqqət getirsək, bu Avropa Parlamentinin qəbul etdiyi bu qətnamədə biz nəyi görürük? Özü korrupsiya bulaşmış. Korrupsiya məngənəsində boğulan bir Avropa İttifaqının rəhbər şəxslərinin bu cür məsələləri qaldırması gülüncdür. Artıq burada biz başa düşürük ki, erməni lobbisindən də müəyyən istiqamətdə onlar dəstək almışdır ki, bu fikirləri, bu düşüncələri irəli sürülür. Azərbaycan hər zaman öz fikrini açıq şəkildə bəyan etmişdir. Biz sülhün tərəfdarıyıq, ərazi bütövlüyünün hörmət olunmasının tərəfdarıyıq və ölkələrin özlərinin konstitusiyon quruluşunu özü müəyyən etməsi Helsinki yekun aktında da öz əksini tapmışdır. Amma maraqlı burasındadır ki, Ermənistanın ərazi bütövlüyünü dəstəkləyən bəyanat verirlər. Yəni, Azərbaycan hansısa ölkənin ərazi bütövlüyünə qarşıdırmı? Sual meydana gəlir. İkinci, əgər ərazi bütövlüyündən söhbət gedirsə, o hansı ərazilərdir? Sual meydana çıxır. O ərazilər hansı sənədlərdə öz əksini tapmışdır? Hətta Azərbaycan qoşunlarının dırnaq arası Ermənistan ərazilərindən çıxarılmasını iddia edirlər. Bəs erməni qoşunlarınız Azərbaycan 8 rayonuna çıxarılması buna heç münasibət bildirmir? Münasibət bildirməkdən başqa, cənab prezidentin bəyanatında da siz diqqət yetirdiniz. Belə biz görürdük ki, və cənab prezident də bunu xüsusən qeyd etdi ki, bizi reallıqla barışmağa dəvət edirdilər. O reallıq nədən ibarət idi? Yəni, digər məsələləri kənara qoysaq, ən son variantlarda iki rayonun Ermənistanın nəzarəti altında qalması reallığını ilə bizi barışdırmaq istəyirdilər. Sonra indi Madrid prinsipləri. Bunlar yəni o sanki özləri bir şeyi fərqində deyillər funksiyası ilə özlərini digər yəni cəmiyyətin digər üzvlərinə, o cümlədən də siyasi establishmentə göstərmək istəyirlər ki, sanki hansısa proses gedir. Madrid prinsiplərini Azərbaycan öz dəmir yumruğu ilə bütün prinsiplərin üzərindən xətt çəkdi. Artıq prinsiplər nədən ibarətdir? Hər kəs birinci, bu reallıqla barışmalıdır. İkinci, ümum bəşəri, ümum Avropa, ümum dünya dəyərlərinə hər birimiz riayət etməliyik. Bu nədən ibarətdir? Ərazi bütövlüyünün, hər bir ölkənin ərazi bütövlüyünün hər bir iştirakçı ölkə tərəfindən tanınması və bir də atdıqları addımlarda ziddiyyət ondan ibarətdir ki, Ermənistan Almatada müəyyənləşmiş prinsiplərlə öz razılığını bəyan etmişdir və sülh müqaviləsinin o prinsiplər əsasında olacağını razılaşmışdır. Və bu istiqamətdə bəyanat da vermişdir Ermənistan dövlət başçısı səviyyəsində, xarici işlər nazirləri səviyyəsində. Və o prinsip nədən ibarət edir? Əvvəlki Sovet İttifaqında olan respublikaların sərhədləri digər ölkələr tərəfindən qarşılıqlı şəkildə tanınır. Əgər qarşılıqlı şəkildə tanınmışdırsa, bizim müzakirəmiz o sərhədlərin delimitasiya və demarkasiyası istiqamətində getməlidir. Yəni, bu təpədən keçəcəkdir, o çayın ətrafından keçəcəkdir məsələlərin müzakirə olunacaqdır. Artıq sərhədlərin necə və yaxud nə cür olacağı məsələsi artıq öz əlini tapmışdır əslində bu bəyanatla. Amma indi Ermənistan əvvəlcə Almatada qəbul olmuş sənədin əsas götürülməsini deyir. İki gündən sonra tamamilə əksinə bəyanat verir. Sonrakı gün Azərbaycanın onun ərazilərinə daxil olması istiqamətində bəyanat verir. Sonra Qarabağda olan erməni əhalisinin hansısa bir əlahiddə formada özünü idarə etməsini tələb edir. Sonradan ümumiyyətlə bu reallıqla barışmır. Yəni, çox zigzagvari gedişlərin şahidi oluruq. Ona görə də bu istiqamətdə olan məsələlərə cənab prezidentin fikri səlis və aydın idi. Sərhədlərdən söhbət gedirsə, hansı sərhədləri biz müəyyənləşdirməliyik? Əvvəlcə onu
müəyyən, o istiqamətdə danışmalıyıq. Biz bunu, bundan sonra isə Azərbaycan hər zaman danışıqlara da hər zaman hazırdır və Azərbaycan da bu 30 il ərzində davamlı şəkildə sülh tərəfdarı olduğunu bir daha bəyan etmişdir və göstərmişdir. Amma indi sonuncu bəyanatda da əsas göstərilən Laçın dəhlizi məsələsindəki olan məsələlər isə ayrı bir artıq fikir və düşüncə mübadiləsinin mövzusudur. Aydındır, Müşfiq müəllim, müsahibəmizin əvvəlində söylədiniz ki, həqiqətən də bugün Azərbaycanın artan nüfuzu bəzi dövlətləri, belə deyək ki, narahat edir. Yaxşı, biz bunun xristiyan təəssüb keşliyi kimi siz diqqətə çatdırdınız Ermənistanın tərəfdar olmaqlarını. Amma çox təəssüflər olsun ki, bugün biz din qardaşı adlandırdığımız dövlətdən də özümüzə qarşı, belə deyək ki, nankorluq görürük. Bu məsələ ilə bağlı sizin fikirləriniz çox maraqlı olardı. Xristiyan təəssüb keçdiyini biz hal-hazırki qətnaməyə aid edərkən, amma bir qədər də əvvəlki biz həm Avropa nümayəndələrinin Azərbaycana gəlməsi, Ursula von der Leyen Azərbaycana səfəri, Azərbaycandakı o irəli sürdüyü fikirlər, düşüncələr, Azərbaycan rəhbərliyi haqqında dediyi sözlər, sonradan Avropa liderlərinin cənab prezidenti qarşılaması, cənab prezidentin həqiqətən də atdığı addımlar, Azərbaycan dövlətinin onlar üçün çox önəmli olması, interkonnektorun açılmasında deyilən fikirlər, düşüncələr, bütün bunlar və o cümlədən də Azərbaycanın Avropa dövlətlərinə qarşı Rusiya-Ukrayna münaqişəsi zamanı göstərdiyi xoş məram, xoş düşüncələr, xoş fikirlər əslində bizim də nə xristiyan təəssüb keçliyi, nə müsəlman təəssüb keçliyi çərçivəsində münasibətlərin qurulmasının tərəfdarı olmadığımızın bariz bir nümunəsidir. Avropadan biz o addımları gördükdə, bu addımlara multikultural dəyərlərə hörmət edən bir ölkə kimi davamlı şəkildə artıqlaması ilə qarşılıq veririk və bu qarşılıq da həmişə öz əksini tapmışdır. Ümumiyyətlə, biz mədəniyyətlərin toqquşması anlayışından hər zaman uzaqda durmağa çalışmışıq və bunu da real addımlarla Azərbaycan hər zaman sübut etmişdir. Ancaq təəssüf ki, konvulsiv şəkildə bəzən Avropadan bu reaksiyaları biz müşahidə edirik. Mən buradan da belə bir nəticə çıxır ki, nə zaman proses özlərinə uyğun şəkildə cərəyan edirsə, o zaman multikultural dəyərlər, qarşılıqlı əlaqə, dinlər arasında dialoq, insanların bir-biri ilə xoş münasibəti, demokratik dəyərlərə önəm verilməsi ön plana çıxır. Amma nə zaman özlərinin maraqları çıxdıqdırsa, o zaman xristiyan qardaşlığı, xristiyan dəyərləri və mədəniyyətlər çatışması fikri ön plana çıxır. Bu da həmin dediyimiz o ikili standartların bir hissəsindən ibarətdir. Ancaq biz təəssüf ki, biz bu Xudafərin ətrafında deməli, körpü verilişinin çəkilişində də bu fikirləri bizim dəyərli ziyalımlarımızla müzakirə edərkən bu fikirləri hər zaman ön plana çıxartmağa çalışdıq ki, Azərbaycan təbii ki, xalq hərəkatının başladığı ilk dövrlərdə Azərbaycan siyasi düşüncəsində belə bir fikir vardı ki, bizim müsəlman dəyərlərə hörmət edən ölkələr Azərbaycanın bu haqlı davasında dəstək verəcəkdir, bu istiqamətdə bizə müvafiq köməkliyi yardım edəcəkdir. Ancaq həyatda bir qədər acı reallıqlarla biz qarşı-qarşıya qaldıq. Hətta bəzən çox ümid etdiyimiz insanlardan belə bu yardımı, bu diqqəti görmədik o zamanlarda. Təbii ki, o zamanlarda Azərbaycanın siyasətini yönləndirən insanların naçlığı da burada mühüm rol oynayırdı. Amma sonrakı dövrdə, 44 günlük müharibədə həm Türkiyə ilə, həm Pakistanla olan əlaqələrimiz, Azərbaycanın qoşulmama hərəkatına üzv olan ölkələrdə olur da, yəni İslam dövlətləri kifayət qədərdir. Oradakı atdığı addımlar, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində atdığı addımlar bu fikirlərdən, bu fikirlərə də əks olaraq qarşılıqlı yardımlaşma və iqtisadi maraqların, siyasi və hərbi maraqların həyata keçirilməsi istiqamətində əməkdaşlığı müəyyən nümunələrini göstərdi. Ancaq biz yenə də həmin o düşüncələrdən kənarıq ki, müəyyən bir çərçivədə, müəyyən bir mədəniyyətlər toqquşması səviyyəsində hansısa bir siyasi prosesdən idarə olunmasını həyata keçirmək. Çünki ölkəmizin həyata keçirdiyi siyasət bütün qarşılıqlı bütün ölkələrlə xoş münasibətlərinin saxlanmasıdır. Ancaq biz qonşu İrandan isə daha öz haqlı davamıza daha böyük dəstəyi gözlədiyimiz halda dəstək bir yana qalsın, qonşu Ermənistana daha sıx
münasibətlərin yaradılması, hətta bəzən Azərbaycana qarşı hədələyici mövqelərin olması təbii ki, bu bizim üçün çox ağrı verici və çox narahat edici məqamlardır. Çünki İranda kifayət qədər bizim çox böyük, yəni rəqəmlərlə ölçülən bizim soydaşlarımız yaşayır. O cümlədən də İran dövlətinin möhkəmlənməsində Azərbaycan etnosunun çox mühüm bir rolu olmuşdur. Bütün biz istər inqilablar tarixinə baxsaq, istər İranın inkişafındakı müvafiq olaraq aparıcı şəxslərin bir xronologiyasına aparsaq, görərik ki, Azərbaycan etnosu, Azərbaycan xalqı İranın bir dövlət kimi formalaşmasında mühüm rol oynamışdır. Bu baxımdan da bizim gözləntilərimiz var idi. Ancaq çox təəssüf ki, biz nə din qardaşlığını müşahidə etdik, nə dediyimiz o elementlərin öz əksini tapmasını müşahidə etdik, nə də ki, əksinə olaraq, hətta bəzən elə məsələlər, elə mövzular eşidilir ki, 44 günlük müharibə zamanı bəzən elə addımlar atılmışdır ki, o addımları dilə gətirmək belə insan üçün bir utanc. Həqiqətən də bugün Azərbaycan inkişaf etməsi nəyin ki, bəzi xarici dövlətlər narahat edir. Bizim öz din qardaşlarımız da belə deyək ki, narahat edir. Mən Müşfiq müəllim istərdim ki, daha bir məsələyə belə deyək ki, şərh verəsiniz. Amma qısaca olaraq bilirik ki, Avropa İttifaqı mülki misiyanın yerinə yetirilməsi müddətini uzadıbdır. Bununla bağlı sizin mən istərdim ki, qısaca olaraq... Yəni, bu misiya Ermənistan ərazisində həyata keçiriləcəkdir. Hansı missiyanı həyata keçirmələrindən asılı olmayaraq Azərbaycanın mövqeyi dəyişilməzdir. Azərbaycanın mövqeyi, çünki Azərbaycan heç kimə qarşı təcavüzdə iştirak etməmişdir, etmir. Azərbaycan öz torpaqlarının bərpası istiqamətində addımlar atmışdır. Azərbaycan öz ərazisində yaşayan, Azərbaycan konstitusiyasına tabi olan istənilən etnik qrupun bütün hüquqlarını qorumağı bəyan etmişdir və onu da hər zaman yerinə getirir və yerinə getirməkdədir. Azərbaycanın münaqişədən kənar olan bölgələrindəki bütün etnik qruplara qarşı olan münasibət əslində sonraki müddətdə də Azərbaycanın digər etnik qruplarda münasibətinin bir güzgü ilə inikasıdır. Ona görə də bu missiyanı həyata keçirmək, onlarla Ermənistan arasında olan özləri hansı missiyanı həyata keçirirlərsə keçirsinlər. Amma Azərbaycan buna qarşı öz etiraz səsini ucaldır. Çünki o missiya, əgər Ermənistanla Avropa Birliyi arasında olan münasibətlərlə bağlıdırsa, onların öz şəxsi işləridir. Ancaq Azərbaycanla Ermənistan sərhəddi hələ müəyyənləşmədən bu missiyanın həyata keçirilməsi bizim tərəfimizdən buna qarşı da müvafiq şəkildə, diplomatik şəkildə və Xarici İşlər Nazirliyi səviyyəsində, dövlət başçıları səviyyəsində də buna müvafiq şəkildə biz öz etirazımızı və öz fikirlərimizi bildirmişik. Yəni, bu mənasız və əslində prosesləri söndürmə istiqamətində, sülh istiqamətində getməsindən çox, daha çox Ermənistanın yenidən müəyyən dik başlığına gətirib çıxaracaqdır, Ermənistanın müəyyən kaprizlərinə gətirib çıxaracaqdır. Amma bunların da heç bir əhəmiyyəti yoxdur, çünki son nəticədə Ermənistanın özünün uduzmağı ilə nəticələnir. Bu 44 günlük müharibə ondan sonraki dövrdə də bu proseslər bir daha öz təsdiqini tapdı. Ona görə də mən fikirləşirəm ki, daha yaxşı olar ki, Ermənistan öz ötəklərinə sədaqəti nümayiş etdirsin, Zəngəzur dəhlizinin açılması istiqamətində addımlar atsın və sərhədlərin demarkasiya, delimitasiyası, sülh müqaviləsinin imzalanması istiqamətində addımlar atılması əslində proseslərin münaqişə yox, sülh çərçivəsində həlli istiqamətində daha praqmatik addımlar olardı. Təşəkkür edirik, Müşfiq müəllim. Müzakirələrə görə bir daha sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ ol, deyirik. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, verilişimizin sonuna gəldik. Ölkənin aktual və siyasi mövzularını Milli Məclisin deputatı Müşfiq Məmmədli ilə müzakirə etdik. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.